Azərbaycanda hərbi xidmətdə olmanın son yaş həddi dəyişib. Bu, Prezident İlham Əliyevin bu gün təsdiqlədiyi hərbi qulluqçuların statusu haqqında, hərbi xidmət keçmə haqqında əsasnamənin təsdiq edilməsi barədə, əmək pensiyaları haqqında və hərbi vəzifə və hərbi xidmət haqqında qanunlarda dəyişiklik edilməsi barədə qanunda əksini tapıb. Qanuna əsasən, dinc dövrdə müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları 36 yaş yarım, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuları, gizirlər və miç manlarsa 48 yaşa kimi xidmət edəcəklər. Bundan başqa, hərbi qulluqçuların formalaşmış təcrübəsindən daha uzun müddət istifadə etməmək məqsədilə hərbi qulluqçu kimi pensiyaya çıxmaq üçün minimum xidmət keçmə tələbi 20 təqvim ilindən 25 təqvim ilinə çatdırılıb. Bu qanun 2024-cü il yanvarın 1-dən qüvvəyə minir.